Dağlarda duman çözeldi. Kaşların çaman çözeldi. Hoppa! Mene gel eyle vefaya. Aşık etme zafaya. Eklimi alıp da baştan. Ne olmaz bu kadar? Dağlarda duman çözeldi. Döyüşdən əvvəl Vətən yaxşıdır mahnısını oxuyan, bütün Azərbaycanı qəhərləndirmiş şəhid Xudayar Yusufzadənin sosial şəbəkələrdə yeni görüntüləri yayımlanıb. Allah rəhmət eləsin. Ne olmaz bu qədər? Dağlarda duman gözəldir, qaşların çaman gözəldir. Hoppa! Mənə gəl eylə vəfaya, aşıq etmə zəfaya. Eklimi alıp da baştan. Ne olmaz bu kadar?